Bir neçə gündür ki, sosial şəbəkələrdə ətin qiymətinin bahalaşması ilə bağlı məlumatlar yayılır. Mal ətinin qiymətinin 10-11 manatdan 13-14 manata, quzu ətinin qiymətinin isə 14 manatdan 16-17 manata yüksəldiyi iddia edilir. Əməkdaşımız Əhməd Məmmədov araşdırıb ki, bu iddialar nə dərəcədə əsaslıdır? Həqiqətənmi ətin qiyməti bahalaşıb? Reportajı izləyək, hər şey aydın olacaq. Yayılan məlumatlara aydınlıq gətirmək üçün üz tutduq ət satışı məntəqələrinə. Məlum oldu ki, mal ətinin 1 kiloqramı əvvəl neçəyə satılırdısa, indi də o qiymətə, 11 manata təklif olunur. Quzu ətinin 1 kiloqramı isə 50 qəpik artımla satışa çıxarılıb. Kiloqramı 13 manat 50 qəpik olan quzu əti indi 14 manata satılır. Satıcılar quzu ətində qeydə alınan artımı fərqli səbəblərlə əlaqələndirirlər. Xırda quzular 15 manat olubdu, biraz toğullar 50 qəpik qalxıbdı, 14.50-yə 15-ədir. Yəni, mal ətində elə 11 manatdır, yəni mal ətində qalxım ələ ki, yoxdur. Yerində də qaldırdılar. Bazardan bayaqdan alırdıq, məsələn, əmlik quzunun 150 manatdır, indi edirlər 180-190 manatdır. Mal əti 11 manat, quzu əti də 14 manat. Burada artım yox, ətdə artım yoxdur. Rayonda baha verilir, ot da qalxır. Otun bir dənə bağın birini 5 manata verilir. Bəzi satış məntəqələrində isə mal ətinin 7 manat 80 qəpiyə, quzu ətinin isə 13 manata satıldığının şahid olduq. Fermada saxlayırıq, Bakıda, ha. Quzu əti də öz quzularımızdır, onu görürüz. Siz hansı rəqəmlərə satırsınız? 7 manat 80 qəpiyə. Kəskimiz də var burada deyil, kəsirik satırıq. 7-80-ə nəyi satırsınız yəni? Dana ətini. Quzu ətini? 13 manata. Satıcılar qiymət artımının digər səbəbini də açıqlayıb təkliflə çıxış etdilər. Rayonlarda bir gün bazar olsa, heyvandarlıqla məşğul olanlar özləri satar, alverçilərə verməzlər. Biz də birbaşa alıcı kimi heyvan satanlardan alarıq. Əvvəlcə 2-3 gün bazar olurdu, indi 7 gün bazar olur. Alverçilər bir bazardan aldığı heyvanı sata bilmirsə, o bir rayon aparır. Orada sata bilmirsə, üçüncü rayon aparır. Ona görə də süni artım yaranır. Qiymət artımı buradan qaynaqlanır. Biz xahiş edirik, bunu nəzərə alsınlar və elə güman edirik ki, qiymət mütləq aşağı düşməlidir. İqtisadiyyat Nazirliyi yanında anti-inhisar və istehlaş bazarına nəzarət dövlət xidmətindən isə bildirildi ki, ətin qiyməti dövlət tərəfindən tənzimlənmir. Bu qiymətlər bazar prinsipləri əsasında formalaşır. Ancaq buna baxmayaraq, bu sahədə mütəmadi olaraq monitorinqlər aparılır. Bəzi ticarət obyektlərində ət və ət məhsullarının qiymətinin baha təklif olunması bütövlükdə həmin əmtəyə bazarında əsaslı qiymət artımı kimi qiymətləndirilə bilməz. Liberal bazar iqtisadiyyatı şəraitində ət və ət məhsullarının növündən, istehsalçısından, satış yerindən asılı olaraq istehlakçılara müxtəlif qiymətlərə təklif edilə bilər. İstehlakçılar və sahibkarlar bazarda qiymət manipulyasiyası hallarla ilə rastlaşdıqda dövlət xidmətinə müraciət edə bilərlər. Bir sözlə, araşdırmamız göstərdi ki, sosial şəbəkələrdə ətin 1 kiloqramında 2-3, hətta 4 manata qədər artımın olması ilə bağlı yayılan fikirlər həqiqəti əks etdirmir. Əhməd Məmmədov, Əfqan Pənahoğlu, ATV Xəbər.